Salam, tenis dünyasına hoş gəlmisiniz. Qarşıda sizi bir-birindən maraqlı rekordlar gözləyir. Bunun üçün yalnız 25 dəqiqənizi bizə ayırmağa hazır olun. Anonsları izləyək və verilişimizə start verək. Çoxlarının ürəyini bulandıracaq. Bəlkə də bu sujetə axıra qədər baxa bilməyəcəksiniz. Danimarkadan olan Paul Stevenson həşərat yediyini iddia edir. O, bir dəqiqə ərzində 24-dən çox tarakan yeməli və rəqibinin rekordunu yeniləməlidir. Ürək bulandırıcı olsa da çox maraqlıdır. Nuş olsun, əziz qəhrəmanımız. Bura İsveçdir. Tamaşaçılar alqışlarla bu sevimli qocanı salamlayırlar. Çox maraqlı saçları olan bu qoca Danimarkalı Paul Stephenson-dır. Gördüyünüz kimi onun iri qarnı var. Yəqin mədəsi də güclüdür. Əminəm ki, o nahar eləməyi çox sevir. Maraqlıdır, görəsən, onun yediklərini mədəsi rahat həzm eləyə bilir? Hakimlər o qədər də həvəsli görünmürlər. Hazır olun, birazdan rekord cəhdi başlayacaq. Bu gördüyünüz həşəratları o mədəsinə ötürəcək. O razılıq verir. Görünür, bu iri tarakanlar onun sevimli yeməyidir. İçindən ən yaxşısını seçib götürməyə çalışır. Kasada çoxlu tarakanlar var. Görün, o necə rahatlıqla tarakanı yeyir. Hakimlər də buna şahid oldular. Növbəti tarakanı əlinə götürərək ağzına qoyur. Bir dəqiqə hesablanmağa başladı. Bir dəqiqə ərzində yiyə bildiyi tarakanların sayı hesablanacaq və beləliklə rekord qeydə alınacaq. Hazır ki, rekord çox güclü mədəsi olan Ken Edwards adlı İngiltərəli bir şəxsə məxsusdur. 2000-ci ildə bu rekordu qıra bilib. O, yavaş-yavaş tarakanları yiyir, su içərək onları daha asan udmağa çalışır. Artıq bir neçəsini uda bilib. Onları təkcə udmur, həm də çeynir. Yəqin ki, onlar ağzında xırçıldayırlar. Xırçıldılı bir yeməkdir. Bir baxın, onları dadlı konfet kimi ağzına qoyur. Yox, deyəsən, onları udmağa biraz əziyyət çəkir. Bir neçə qurtum su içdi. Rekord qırmaq heç də asan iş deyil. Əlini kasıya salaraq bir neçəsini də götürür. Biraz sürəti azalıb. Yenə onları udmağa çalışır. Daha bir neçə qurtum aldı. Çətin işdi. Başını silkələyir. Budur. Yenə tarakanları uddu. 3-2-1 və vaxt bitdi. Tarakanlardan ibarət nahar yeməyi sona çatdı. O yenə su içir. Bəli, Paul bunu bacardı. Məncə o stəkandakı suyun hamısını içməlidir. Baxın, belə də eləyir. Amma o çox yaxşı da görünmür. Deyəsən, tarakanlardan bir neçəsi boğazımda ilişib qalıb və yaxud da ki, mədəsini deşirlər. Öskürür, ona yenə su lazımdır. Hazırda danışa bilmir, yalnız öskürür. Amma o yaxşıdır, bu çox cəsur hərəkət idi. İndi hakimlərin qərarını gözləmək qalır. Bu Guinness rekordudur, yoxsa yox? O yenə öskürür. Beləliklə, hakimlər tarakanları sayır. Yox, o yalnız 15 tarakanı yiyə bilib. Rekord isə 24-dür. Uğurlar, Paul. Bir daha cəhd eləyərsən. Amma elə elə ki, tarakanlar səni yeməsinlər. Sən onları yiyə biləsən. Yenə də yaxşı şov idi. Uğurlar sənə, Paul. Gələn dəfə alınacaq. İndi isə gəlin yeni bir dünya rekordunun qırılmasına şahidliyə eləyək. Bu İsveçli qadın barmağını tərsinə qatlamaqla 30 saniyə ərzində ən çox yumurtanı qırmağa cəhd eləyəcək. Budur, Liza Peterson, qarşılayın. Ümid edirəm ki, o yumurta əvəzinə barmağını qırmayacaq. Əli artıq çox sürüşkəndi. 15 saniyə artıq keçib. O çox əla başlamışdı. Və son saniyələr gedir. Budur, 5 saniyə qalır.
Aparıcıya bir nəzər yetirin. O qorxusundan arxada dayanıb. Kostyumunun bulaşmasından çəkinir. Və vaxt tamamdır. Nəticələri alaq. Təbriklər, Liza Peterson. 30 saniyə ərzində 5 yumurta. Bu, yeni dünya rekordudur. Bəzi hallarda rekord vurmaq üçün insanlar özlərini təhlükəyə atırlar. Dəridən, qabıqdan çıxırlar, illərlə məşq edirlər. Bəzən isə bu, Allah vergisi olur. Elə sujetimizin qəhrəmanı da belələrindəndir. Fraton Şarbib 2 metr 36 santimetr boyu ilə dünyanın ən hündür insanıdır. O, heç bir əziyyət çəkmədən öz adını Guinness-in rekordlar kitabına yazdırıb. Bura Tunisin paytaxt şəhəridir. Burada yaponlara tez-tez rast gəlinmir. Lakin bu xanım yapon vətəndaşa rast gələcəyinə inanır. Onun məqsədi var. O, dünyanın ən hündür kişilərindən birini axtarır. Baxın, onu tapdı. Hə, bəxti gətirdi. Hündür kişini tapdılar. Tanış olun. Bu, Radhon Sharbib-dir. Onun boyu inanılmaz şəkildə 2 metr 36 santimetrdir. Başqa cür desək, 7 fut, 8,9 düyümdür. Çox hündürdür. Digər hündür insanlardan biri Amerikalı Robert Woodlord-dur. Onun boyu 2 metr 72 santimetrdir. İlahi, bir onun baş barmağının ölçüsünə baxın. O, əla basketbolçu ola bilər. Aparıcı qadının boyu 1 metr 55 santimetrdir. O hündürlüyü təsvir eləmək üçün nərdivana çıxır. 2 metr 36 santimetr. İnanılmazdır. İnanılmaz bir hündürlükdür. Ayağının uzunluğu isə 37 santimetrdir. Bir baxın, qadının bütün ayağı onun sadəcə dizinə çatır. Ətrafdakı insanların keçirdiyi hissləri təsəvvür eləyə bilirəm. Bir baxın. Baxın, o çox qəribədir. Budur. Radhon bir günəşli bazar günü öz maşını ilə gəzməyə çıxıb. O, yaxşı üsul tapıb. Avtomobilin lükundan başını çıxarır. Həftə sonunu heç də pis keçirmir. İndi evə qayıtmaq vaxtıdır. Radhon bir növ yerli qəhrəman kimidir. Hamı onun ətrafına toplaşır. Sözün düzü mənim anam da uzun boy olmağımı istəyərdi. Təbrik edirik, Radhon Sharbib. Sən dünyanın ən hündür adamısan. Zelandiya Guinness-in rekordlar kitabı verilişinə xoş gəlmisiniz. Bizi izləməyə davam edin. Bu dəfə atletik bədənə sahib güclü idmançının bacarığına şahid olacaqsınız. O, həm elastik, həm güclü, həm də sürətli olmalıdır. Çünki yarış çətindir. Bir dəqiqə ərzində divara qarşı mümkün qədər çox fırlanmalıdır. Yarışçımızla tanış olun. Onun adı Chris Dondur. Amerika Birləşmiş Ştatlarında doğulub, lakin sonra Yeni Zelandiyaya köçərək buranın vətəndaşına çevrilib. Amerikanın bacarıqlı gimnastı öz məharətini göstərəcək. Gimnastika ilə 4 yaşımdan məşğul olmağa başlamışam. İndi 18 yaşındayam. 14 ildir bu işlə məşğulam. Qaçış, döyüş, idman növlərində də özümü sınamışam. Amma gimnastika mənim ən çox sevdiyim əsas sahəmdir. 18 yaşlı Chris artıq bir çox qalibiyyət qazanıb. İndi isə yeni vətənində Guinness-in rekordlar kitabına düşmək istəyir. Bu ölkənin vətəndaşı kimi rekordlar kitabına düşəcəm. Bura artıq mənim vətənimdir. Buranın pasportunu almışam. Bu ölkəni çox sevirəm. Çox maraqlı olacaq. İzləməyə dəyər. İzləyin. Amma bu həvəsli gəncin qarşısında ən çətin sınaqlardan biri dayanır. Təxminən 20 salto atdıqdan sonra 30 saniyə qalanda adamın başı gicəllənir. Çox yorulur. Artıq müvazinətini saxlamaqda çətinlik çəkirsən. Amma dayanmaq olmaz, davam eləməlisən. Chris özünə inamlıdır. Bu rekordu təzəliyib, adını kitaba yazdırmaq üçün bütün qüvvəsindən istifadə eləyəcək. Hə, indi Chris yanımdadır. O, ən çətin rekordlardan birini vurmağa cəhd eləyəcək. Bir dəqiqə ərzində divara qarşı tərs salto atmaq rekordu 29-dur. Mən də yoxlamaq istəyirəm, dostum.
tullanıb tərsinə çevrilməlisən. Düzdür, amma bunun üçün atletik bədənə sahib olmaq lazımdır, elastik olmalısan. Həm də adamın başı gicəllənir. Hə, ən çətin hissəsi budur, ürək bulanma, baş gicəllənməsi. Hətta akrobatlar belə 20 saatdan sonra dayanırlar. Sən cəsarətlisən dostum, məncə bacararsan. Çox sağ ol. Biz isə Chris Shadini dinləyəcəyik, o qaydaları başa salacaq. Qaydalar. Hə, Chris, iştirakçımız divara qarşı tərs salto atacaq. Düzdür, bu 60 saniyə ərzində ən çox divara qarşı tərs salto atmaq rekordu olacaq. 30-a çatmalıdır. Bu rekordu çox xoşlayıram. Çünki burada təkcə fiziki amillər, elastiklik, güc rol oynamır. Sonuncu 15 saltoda əsas amil psixolojidir. O özünü idarə eləməlidir. İradəli olmalıdır. Hə, 45 saniyə sonra çətin olur. Rekord göstərici 29-dur. O yalnız ayaqlarını işlətməlidir. Yalnız ayaqlarını. Əli ilə olmaz. Əgər əli yerə ya da divara toxunsa, həmin salto sayılmayacaq. Hakimlər onu saymayacaq. Maraqlıdır. Bu çox çətindir, inanın mənə. İspaniyalı Miguel Marquez 29 dəfə salto ataraq qalib gəlmişdi. 3, 2, 1... Bu, İspanyalı Miguel Marquez-dir. Bir dəqiqə ərzində divara qarşı ən çox tərs salto atmaq üzrə rekord vurub. Bu rekordlar kitabında ən çox fiziki güc, sürət, dözüm, elastiklik və cəsarət tələb edən yarışlardan biridir. İspaniyalı iştirakçı bunu sanki rahatlıqla edirdi. Bu rekorda yaxınlaşmaq belə böyük bacarıq istəyir. İstedadlı Miguel 29 dəfə tərs salto atmışdır. 5, 4, 3, 2, 1. Chris rekord qırmaq və Yeni Zelandiyaya qələbə qazandırmaq üçün ən azı 30 tərs salto atmalıdır. Etiraf edirəm, Yeni Zelandiya üçün bu rekordun qırılmasını daha çox istəyirəm. Chris, sənə uğurlar. Hə, Chris, hazırsan? Dəqiqə başlasın. 3, 2, 1, başla. Yeddi, səkiz, doqquz. Əla dostum. 20 saniyə keçdi, əla. 13, aferin. 14, 15, 16, davam elə. 17, 30 saniyə, 18, 19, əladır dostum, 20, dayanma, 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 21, dayanma, 22, hə, 23, hə dostum, 24, əla, 25, davam elə, davam elə, 26, hə, 9, 8, 7, 27, 6.5, 28, 4, 3, 2, 1. Əla! Bunu izləmək çox maraqlı idi. Hə, möhtəşəm bir çıxış oldu. Möhtəşəm. Hə, 30 saniyə. 30 saniyə, 18, 19, əladır dostum. Dayanma! Qalx ayağa, aferin sənə. Hə, Chris, özündür, yaxşı idi. Amma qeyd eləyim ki, Chris, sonuncu salto əla idi. Sənin atdığın saltonun sayı əslində rekord saydı. Amma təəssüf ki, bir neçəsində əlin yerdəydi. Bugün rekordu qıra bilmədin. Təəssüflər. Ah, mən əlimdən gələn elədim. Evdar xanımlar və aşbazlar, ekrana daha da yaxın əyləşin. Çünki bu sujetimiz sizin çox sevdiyiniz mətbəxlə əlaqədardır. Ən çox kökə atma və tutma. Məncə çox sadədir. Ancaq kökələrin diametri 20 cm-dən az olmamalı və atılarkən heç bir zədə görməməlidir. Ən əsas isə kökələr 3 metr məsafədən atılmalıdır. Məncə çox çətin oldu. Verilişimiz boyu davamlı olaraq rekordları qeyd almağa çalışırıq. Lakin bəzən rekord qırmaq üçün bir az şans lazım olur. Bu dəfə kökələrdən istifadə edərək rekord qırmağa çalışacağıq. Məncə bu işdə bəxtimiz daha çox gətirər. Onu tavalarla atmaq və tutmaq lazım olacaq. Nə qədər inanılmaz olsa da, bu Guinness rekordu sadəcə kökələri atmaq və tutmaqdan ibarətdir. Məşq eləmsən, dostum? Hə?
İndi məşq eləyirəm. Əla. Bir dəqiqə ərzində 38-ni tutmalısan. Hə? Rekordu yeniləmək üçün bacararıq. Biraz məşq eləsək, hətta daha çoxunu da bacararıq. Həmişə olduğu kimi Chris Shady ilə danışacağıq. Maraqlısı odur ki, bu yarışın hətta qaydaları da var. Rekord cəhdlərinə hakimliyə eləyən Chris Shady-dir. Qaydaları izah elə, dostum. Bu, 60 saniyə ərzində ən çox kökə atma və tutma yarışıdır. Kökələrin diametri təxminən 20 cm uzunluğunda olmalıdır. Bu, adi kökələrdən böyükdür. Bu da atmağı və tutmağı çətinləşdirir. Yaxşı ata bilmək üçün ovcumu geniş açmalıyam. Bax, orada dayanıb atacam. Hə. Bunun öz atma texnikası var. 60 saniyə ərzində bu kökələri atmaq və tutmaq lazımdır. Aradakı məsafə ən azı 3 metr olmalıdır. Yaxşı, kökələr səliqə ilə boşqaba yığılmalıdır. Bir şey də qeyd eləyim. Heç bir kökəni bölmək olmaz. Onu atan zaman ortadan bölünə bilər və yaxud kənarı qopar. Onda qəbul olunmayacaq. Narahat olma, biz yaxşı məşq eləmişik. Alınacaq. Bu rekord əvvəlcə ingilislər, sonra hindlilər tərəfindən qırılıb. Bir dəqiqə sonra rekord bizim ola bilər. Chris, söz səndədir. Yaxşı, ikiniz də hazırsınız? Hə. 3, 2, 1, başla! On saniyə. Sanki tavaya yapışır. İyirmi saniyə. Yaxşıdır, sürəti belə saxlayın. Hə, tez ol, tez ol. 30 saniyə. Qırx saniyə. 10, 9, 8, 7, 6, 5, 4, 3, 2, 1. Lənətə gəlsin. Siz inandırım ki, çətindir. Təngə nəfəs oldum. Asan iş deyil. Bəziləri yerə düşdü. Biraz da atmalıydım. 28... 29, görürsən, onlar bir-birinə yapışır. 31, 32, əslində yaxşı nəticədir. 33, yaxşıdır, çətin idi. Yeni rekord qırılmadı, oh, təəssüf. 4-5-i qabdan sürüşüb düşdü. Hə? Düşməsəydi, 38-39 olacaqdı. Təəssüf ki, bugün rekord yenilənmədi. Bəzi rekordları yeniləmək elə də asan olmur. Əslində, çox az qalmışdı. Amma iştirak eləmək çox maraqlı oldu. Pinəkçilik gözəl sənətdir. Sujetimizin qəhrəmanı da bir pinəkçidir. Xesus dünyanın ən iri ayaqqabısını hazırlayıb, dünyada da tanınmaq istəyir. O deyir ki, belə nəhəng ayaqqabını hazırlamaq üçün həm yaxşı material, həm də təcrübə olması lazımdır. Baxaq görək, onun təcrübəsi buna yetəcəkmi? Burada gördüyünüz kişi Xesus Canavosdur. O, pinəkçiliklə məşğuldur və öz bacarığı ilə rekordlar kitabına düşməyə ümid eləyir. Əlbəttə ki, öz istedadını dünyaya tanıtmaq niyyətindədir. Sonuncu düzəltdiyi ayaqqabı kiçik qayıq ölçüsündədir və dünyanın ən iri ayaqqabılarından biridir. Bunun içinə bir neçə nəfər yerləşir. Ayaqqabı bax bu materiallardan tikilib. Belə nəhəng ayaqqabını düzəltmək üçün həm yaxşı material, həm də təcrübə lazımdır. Bu adi ayaqqabı materialındandır. Ən müasir avadanlıqlarla təmiz dəridən tikilib. İndi ayaqqabı üzərində son işlər tamamlanır. Sürətlə son tikişlər edilir. Dartılır, uzadılır. Qaldırılır, bəlkidilir. Hə, bax belə. Sonda ayaqqabı cilalanır və təmizlənir. Möhtəşəmdir. İndi növbə çatdı onu insanlara təqdim eləməyə. Bax, budur. Lakin o nə qədər heyran edici görünsə də, rekord ölçüdə deyil. Dünyanın ən böyük ayaqqabısı Filippində, Marikina şəhərinin ayaqqabı fabrikində düzəldilib. Odur ki, təəssüf, rekord yenilənmədi. Gələn dəfə yenilənər.
Ayrılmış vaxt çox təəssüf olsun ki, burada sona çatdı. Sabah da bizi izləyin. İzləyin ki, dünyanın ən maraqlı rekordlarının şahidi olasınız. Sağ olun, salamat qalın. Bir də çalışın, bacarıqlarınızı hamı görsün.